Sağ olunlar. Ben bugün size 6. sınıf 2. yarımı üzrə yekunlaşdırıcı test tapşırıqları F variantını izah edəcəm. Başlayaq. 1-ci sual. 1-cidə əvvəlcə 3,2 x çıxaq. 2-yi mərtəziyə vuraq açaq. 2-yi vuranda 2,4 x plus 2-yi də 2,4-ə vuranda 4,8 minusu eləyir. Çünki mərtəzənin qarşısı mənfidir. Bərabərdir 4,8-ə. Buradan bu x'ləri bir çıxsaq 12'dən deməli 2'dən 4 çıxmaq olmur. 12'dən 4 çıxarıq 8. 1-ni buna vermişdik, 3-ün 1-ni. 2'dən də 2 çıxanda 0,8 x bərabər 4,8 plus 4,8. 0,8 x də bərabər toplayanda 16, 8, 9,6 x-i də tapanda 9,6-nı 0,8-ə bölərik. Virgüllər silinir. İkisini də virgüldən sonra bir rəqəm var. Ona görə ilə yəni ki, virgül silinəndən sonra heç bir 10 əlavə olunmur. 96-yı da 8-ə böləndə 12. Cavab oldu 12 B variantı. Keçək ikinci suala. İkincidə əvvəlcə hər birini mürtəziyə vurub açarıq. 9-da 2 vuraq. Bu 1,8 ilə 1,8 ilə kəsir kimi yazaq ki, ixtisar geçsin. 10-da 18. Elə düzgün olmayan kəsir kimi yazdım ki, ixtisar geçsin. Çıxaq. 9-da 2 vuraq. 10-da 54. Çıxaq. 7-də 2 vuraq. 10-da 21. M plus olur. Çünki həm mürtəzənin içi mənfidir, həm də qarşısı mənfidir. Mənfi vuranda müsbət. 7-də 3 vuraq, 10-da 42. Burada ixtisar gedir, 9-dan 18 gedir, 2 qalır. 9-dan 54 gedir, 6 qalır. 7-dən 21 gedir, 3 qalır. Burada 7-dən 42 gedir, 6 qalır. Özüm 10-dan 2 ixtisarı parmıram ki, elə 10-a bölə bilək. 2-2, 4, 4-ü 10-a böləndə 0,4 M. M-ləri bir qruplaşdıraq. Burada da 2 dəfə 3, 6 M. M-ə bir baxırıq. 2 dəfə 3, 6 M. Yəni 0,4 M çıxaq. 0,6 M. Deməli 2 dəfə 6, 12. 12-yi də 10-a böləndə 1,2. Çıxaq 1,2 plus 3-ü də 6-ya vuranda 18. 18-i də 10-a böləndə 1,8. Aha, burada 0,4-dən 0,6 çıxanda mənfi 0,2 M. Aha, burada biz 7-də 3-dür. Bura 7-də 3-dür. Mötəzənin qarşı 7-də 2 yazmış. Onda 3-də 3, 9. Bura 9 eləyəcək. Bu 0,4-dən 0,9 çıxanda 0,5 M. Özdə mənfi. Çünki 0,9 böyüyü mənfidir. Buradan da 1,8 müsbətdir, mənfi 1,2. Deməli, birin müsbət, bir mənfi onda çıxılır. Yəni 1,8-dən 1,2 çıxanda 0,6. Özü müsbət. Plus 0,6. Cavab oldu B variantı. Buna 9-da 4 qramdırsa, kütləsi 1 qram. Qram qramlıqdan olur. Həmişə ona görə 1 qram buradan yazaq. Burada x həcm x santimetr kubu. Bunu çarpaz vurarıq. 3-də 1 vuraq x bərabər 9-da 4 vuraq x. Buradan 3-dən 9 ixtisar gedər 3. Deməli, burada 3-də 1 vuraq 1-dir, bura 1-dir. X-i tapanda x-də bərabərdir. Deməli, 1 bölək 4 bölək 3. Bunu da 1 bölək olanda tərsinə çevirir 4-də 3 olur. Cavab olur 4-də 3. A variantı. Keçək 4-cü suala. Rəhim 1-ci gün kitabın 40%-ni, yəni 40 bölək 100, 100x olsun, plus 2-ci gün 5%-ni, yəni 5% x plus 3-cü gün isə qalan 110 səhifəni, yəni 110 bərabərdir. Ümumi kitabda səhifəsi olsun x. Buradan
0'dan 0 gedər, 4'ü 10'a böləndə, 4'ü 10'a bölərik, qalar 0,4 x, plus 5'i 100'ə bölər, 0,5 x, plus 110 bərabərdir x'ə. X'dən də çıxarıq biz, bu 0,4 gəlsək, bunun üzərində, yəni vergi vergi altdan gəlir, 0,45 eləyər, x çıxaq, 0,45 x bərabərdir 110. Buradan da, yəni x-in əmsalı 1 demək. 1-dən biz 0,45 çıxanda 1-i biz, yəni 1-i vergül 0,0 yaza bilərik. Çünki vergüldən sonra 0-ları silmək də olur. Ona görə istədiyimiz qədər 0 artıra bilərik. İndi buradan bu 1-i buna verərik. 10, ondan da 1-i buna verərik. Burada 9 qalar, burada 10, ondan da 5 çıxarıq, 5, 9-dan 4 çıxarıq, 5, bu 1 vermişdir, artı 0,155. Deməli, 0,155 x bərabərdir 110-a, x-də tapanda 110-u bölərik 0,155-ə. Bunlar da vergülü siləndə buraya 1-2 dənə 0 gələr. Deməli, elə 11-in özünə bölünür, 1000 qalır, 11-ə böləndə 5 qalır, 1000-i də 5-ə böləndə 200, cavab oldu. 200 C variantı. Beşinci sual. A bəndi çevrədə radius diametrdən 2 dəfə kiçikdir. Deməli, R bərabər D bölək ki, doğrudur. Yəni, D 2R bərabər olduğuna görə çevrədə diametr 2R bərabər. Yəni, bura R, bura R. Ona görə 2R'də R diametrdən 2, bu doğrudur. B bəndə iki çevrə yalnız xaricdən bir-birinə toxuna bilər. Xeyr, bu həm xaricdən toxunur, həm də daxildən də toxuna bilər. Ona görə elə B səhvdir. Yalnız deyir, yalnız sözünə görə səhvdir. İki çevrə həm daxildən, həm xaricdən toxuna bilər. Aha, C bəndə elə dediyimiz doğrudur. D bəndə radiuslar müxtəlif və ortaq nöqtəsi olmayan iki çevrə biri digərinin daxilində və xaricində yerləşir. Bu doğrudur. Yəni daxilində yerləşir, biri də xaricində də yerləşə bilər. Yəni bu ikinci haldır, bu da birinci haldır. Keçək digər suala, 6-cı suala. Ən kiçik 2 rəqəmli ədədin tərsi, ən kiçik 2 rəqəmli ədəd 10-dur. Bunun tərsi 1 bölək 10-dur. 6-cı sual. Deməli, məxrəci 13 olan ən kiçik düzgün kəsrin. Məxrəci isə 13-dür. Ən kiçik düzgün kəsrdə 1, yəni 13-də 1. Bunların hansını tapın deyəndə 13-ü 10-a vurarıq, 130-da 1 cavab olar, D variantı 6-da isə oldu D. Keçək 7-yə. Bunu biz əvvəlcə böləyək, 9,67-ci sual. 96-yı böləyək, 0,90, vergüllərə baxmadan böləyək, 96-ın içində 96, yəni bir dəfə 96. Bu 0 buraya yazılır. Bu 9-u düşürsək, bölünmürsə, 6-yı düşürürsə, buraya bir dənə də 0 yazılır. 96-ın içində yenə 96, bir dəfə 96 eləyər. Aha, 1001. İndi biz virgüllərin də bilmək üçün 9,60,96 bölər kəsir kimi yazaq ki, virgül hardan yazır, sizə başlasan. Buradan virgüllər silinsə, əgər burada 4 rəqəm var, deməli ki, 0 yazmalıq ki, eyniləşsin. Ona görə, bunu da biz hər ikisini 96-ya böləndə bura qalar 100, burada qalar 1001 tapmışdıq. 1001-i də 100-ə böləndə, virgül, burada 2 sıfır olduğuna görə sağdan başlayıb 2 virgül ayırır. Yəni 2 rəqəm sonra virgül ayırırıq. Yəni belə, 2 rəqəm sonra virgül ayırırıq, 10 tam 100-də 1. Bunun da üzərinə 37, tam 187 gəlin deyir. Gəlsək, əgər 1-in üzərinə 7, 8, 8, 0-ın üzərinə 7, 7 eləyər. 4, 47, tam 88, B variantı. Aha, 8-ci sual. 8-də bunun asan yolu var. Yəni, 1 tam 172-yi ortaq vuruq kimi çıxardarıq. Qalar mürtəzədə 7-də 4, çıxaq 9-da 8. Vuraq 4 tam 10-da 5. Biz bu 175 yazaq, düzgün olmayan kəsir kimi elə. Yəni, 1-i 100-ə vurub, 100 eləyir, 100-ün üzərinə də 75 gəlində 175 eləyər. Bunu da 10-da 45-ə vuraq. Burada 7-dən 9-a ortaq məhrəz onların hasilidir. 63-də 63-ü, 7-yə böləndə bura 9 düşər, 9-a böləndə isə 7 düşər. 9-a 4, 36 çıxaq, 56. Bu mənfi eləyəcək. Deməli, burada ixtisar gedər, 45-dən 15-ə gedər 2, bu da 9 qalar. 175-dən də 125-ə ixtisar gedər
Burada qalar 4. Bunu da 25-ə böləndə 3 dəfə 5 15 yox 75 eləyər. 7 dəfə çox eləyər. Əvvəlcə bunu 5-ə bölək. 5-ə bölsək 3 dəfə 5 15 25-i də 5-ə böləndə eləyər 5. 35-i də yenidən 5-ə böləndə 7. Aha, deməli 7 dəfə imiş. Aha. 4-ü 2-yə vuraraq 8. 8-də bura 7 qaldı. Burada da 9 qaldı. 7-yi 9-a vuraraq 63. Vuraq 63-də mənfi 56-dan 36 çıxar. Çünki 56 həm böyükdür. 36-dan 56 çıxanda mənfi alınır. Çünki 36 kiçikdir axı ona görə. Qalar 20. 63-də ixtisar gedər. Bunlar da elə 4-ə gedər. 2-yi 4-ə gedər 5. Mənfi 5-i 2-yə böləndə mənfi 2 tam onda 5. Cavab olar B variantı. 9-cu suala baxaq. 1 metr kubu 5-də 4 tondur. Uzunluğu, qalınlığı da verilib. Qalınlığı millimetrdəndir. Ona görə A-mız verilib. Bunu düzgün mü kəsirçi öyrəndə 2-də 15 eləyər. 2-yə 7-yə vurub. Üzərini 1 gəlir. Çünki B də verilib 4-də 1-dir. Qalınlığı C də bərabər 40 mm. 1 mm 0 tam 1000-də 1 olduğuna görə 40-ı bölərik 1000-ə. Yəni sıfırlar gedər 4 bölək 100 0 tam 100-də 4. Və yaxud da elə 100-də bu da 4 ixtisar gedər 25 5-ə böldük. Yox, 2-yə bölməli idik. Çünki 2-yə ixtisar gedir 50. Burada da 2. Yəni bu da bunlar da gedir elə 25-də 1. 1 bölək 25. Bunun həcmini tapsaq əgər V bərabərdə A vuraq, B vuraq, C-dir. Buradan, yəni ki, A-nın qiyməti 15 bölək 2 vuraq, B-nin qiyməti 1 bölək 4, C-nin də qiyməti 1 bölək 25. Bunlar ixtisar gedər 25-dən 15, 5-ə 3, burada da 5. Bunlar bir-birinə vursa, məxrəci 2-yə 4, 8, 8-də 5-ə vuranda 40, 40-də 3 metr kubu. Aha. Tənasib qurar. Burada 1 metr kubuna, 1 metr kubuna 5-də 4 idisə, 5-də 4 ton. 40-da 3 metr kubuna isə x ton olar. Buradan tənasibdən x-i taparıq ki, 40-da 3-ü vurarıq, 5-də 4-də. Yəni x-i elə 1-ə vuranda da x-in özü eləyir, ona görə onu yazmırıq. 4-dən də 40-a gedər 10. Onu da 5-ə vurarıq, 50-də 3. Bizdən İndi burada 100 min belə ədəd belə taxta tirin kütləsini tapın deyir. Ona görə bunu da vurarıq. Bu 3 idi. 1000-ə vurarıq. Sıfırlar gedir. 100-ü də 5-ə böləndə 20 qalır. 20-yi də 3-ə vuranda 60. Cavab oldu 60 D variantı. 10-cu sual. N şərt verib ki, yəni 5-dən 17 arasında yerləşməlidir. Onda 6 verə bilər. 6 bölək 7 olar. 7 bölək 8 ola bilər. 8 bölək 9 ola bilər. Yəni bunların hansını tapın deyir. 9 bölək 10 olar. 10 bölək 11 olar. 11 bölək 12 olar. 12 bölək 13 olar. Sonra 13 bölək 14 ola bilər. 14 bölək 15. 15 bölək 16. 16 bölək 17. Yəni 16. N bərabər 16 verir. Orada dayanırıq. 17 verə bilmək. Çünki 17 arasında olmalıdır. 5-dən 17 arasında. Burada ixtisar gedir. 8-lər, 9-lar, 10-lar, 11-lər. Hər biri gedir. Qalır 6 bölək 17. Deməli cavab oldu B variantı. Bu asan sual idi. 11-ci sual. Hansı ifadələr doğru deyil? Birinci, müstəvi üzərində verilən 2 nöqtə yalnız bir düz xətt 2 nöqtədən yalnız bir düz xətt keçirmək olar. Yəni 2 müstəvi üzərində 2 nöqtədən biz də 2 düz xətt çəkdik. Yəni müstəvi üzərində 2 nöqtədən bir düz xətt bu doğrudur. Yəni yalnız bir düz xətt keçmək olar. İkinci, paralel düz xəttlər arasında qalan parçalar bərabərdir. Paralel düz xətlər arasında qalan parçalar bərabərdir. Yəni, bunlar paraleldirsə, əgər doğrudur. 3-ə baxaq. 2 paralel düz xətti, 3-cü düz xətlə
kəsişdikdə 8 bucaq alınır. Yəni bunlar da doğruydu. Üçüncü düsatı kəsişəndə bura 1, 2, 3, 4, 5, 6, 7, 8. Bu 3 doğruydu. Dördüncü. Müstəvi üzərində düz xətt paralel düz xətlərdən birinə perpendikulyardırsa, müstəvi üzərində düz xətt paralel düz xətlərdən birinə perpendikulyardırsa, o birinə perpendikulyar deyil. Xeyr, bu səhv digərinə də perpendikulyar olur. Deməli 4 doğru oldu. Deməli burada biri də yanlış olmalıdı 11-də. İki paralel düz xətt üçüncü düz xətlə kəsişdikdə 3 yanlış ola bilər. Yəni iki paralel düz xətti üçüncü düz xətlə kəsdikdə 8 bucaq alına da bilər, alınmaya da bilər. Deməli 3 4 oldu cavab C variantı. 12-ci sual. 2 rəqəmlə ədədin rəqəmlərini yeni dəyişdikdə ədəd 9 vaxt yazılır. Belə ədədlərin ilk 2 kiçiyinin cəmini tapın. 2 rəqəmlə ədəd olsun. Yenə 21 olar ki, bunun yerini dəyişəndə, yəni 12 olur, 9 qalır çıxanda. Belə ədədlərin ilk 2 kiçiyini, deməli 21, 11 vaxt artır demişdik, 32 olar. Yəni bunların da cəmini tapırıq. 21 plus 32 53 olar. Cavab oldu B variantı. Kubun bütün üzlərini rəhləmək üçün 90 qram rəh lazımdır. Kubun bir üzünü rəhləmək üçün nə qədər rəh lazımdır? Kubun bütün üzlər, deməli 6 üzü var. 6 üzü var biz bilirik ki. Ona görə 90-ı bölərik 6-ya. Qalar bir dəfə 90-ın içində 30-un içində də 5 dəfə 15 qalar. Bir üzündə də deməli elə 15 imiş ki, yəni 6-ya böləndən sonra bir üzün rəhləyəndə 15 qram rəng lazım olur. 600-ə də 90 qram rəng. Yəni bunu tənazübdən həll etmək lazım idi. Belə də olar. Yəni belə lap asan 90-a 90 qram 6 üzüydüsə, elə bil ki, bir üzə də x qram idi. Yəni burdan x-i biz tapmalıydıq. 6x bərabər 90. Yəni belə tənasüblə də yaza bilərdik. Cavab oldu D variantı. 14-cü sual. Təkliflərdən hansı doğru deyil? Əgər A 0-dan böyükdürsə, burada da B C-dən kiçikdirsə, deməli ilə burada da B C-dən kiçik olmalıdır. A 0-dan kiçikdirsə, burada da C B-dən kiçik olmalıdır. Doğrudur. F 0-dan böyükdürsə, D L-dən kiçikdir. Yəni burada D L-dən kiçik doğrudur. F 0-dan kiçikdirsə, deməli burada L D-dən kiçik olmalıdır. Bu yanlış D variantı. 15-ci. 2 ədədin cəmi, yəni x plus y yenə verilib 211. Bu ədədlərdən böyüyünü, yəni fərqi yoxdur, ya x, y-ə bölürük, ya da y-ə x-ə bölürük. Böləndə qismətdə 4, qalıqda 1 alınır. X-də tapanda 4-ü vurarıq y-ə, üzərinə gələrik 1. Buradan gətirib bunu x-in yerinə yazarıq. 4, y plus 1 plus y bərabərdir 211. Buradan da 5 y-də bərabər 211-dən də 1 çıxanda 210 qalar. Y-i də tapanda 210-u bölərik biz 5-ə. Bu da 42 qalar. Yəni y-i də bərabər 42 bizdən böyüyünü tapın deyir. Ona görə gətirib burada yerinə yazarıq y-in qiymətini. 4-ü vurarıq 42-yə, üzərinə gələrik 1. 4 dəfə 2 8, 4 dəfə 4 16, 168 eləyər. 168-in üzərinə 1 169. Aha, deməli bu oldu 169. Keçək 16-cı suala. Deməli 2 rəqəmli ədəddə A onluqların, yəni A B-dir ki, bu onluğu göstərir. Bu isə təkliyi göstərir həmişə. Həmişə arxadan gələndə təkliyi onluq, yüzlük, minlik. Ona görə bu təkliyi göstərir. İndi burada A plus B bərabər 8 şərtdir. Yəni birinci elə ədəd deməli 1-dən 7 ola bilər. İkinci 7-dən 1 ola bilər. Üçüncü 6-dan 2 ola bilər. Dördüncü 2-dən 6 ola bilər. Beşinci 3-dən 5 ola bilər. 5-dən 3 ola bilər. Yedinci 6-lar yazdıq. 2-lər yazdıq. 3-ü yazdıq. 4-dən 4 ola bilər. Ən axırıncı isə 8-ci. 8-dən 0 ola bilər. Bu ədədlərin sayı oldu 8. 16-da uyğun oldu 8.
17. 11 bölək 23 kəsim sürət və məxrəcindən hansı ədədə çıxdıqda, yəni x çıxarıq ki, yəni 7-də 3 alınar deyir. Bu zaman 7-yi sürətə vuraraq, 7 vuraq, 11 çıxaq, x bərabərdir, 3 vuraq, 23 çıxaq, x. Yəni çarpaz kimi vurduq. Çarpaz. 7-yi 11-ə vuraraq, 77 çıxaq, 7, x bərabərdir, 3-ü 23-ə vuraraq, 69 çıxaq, 3x. Buradan da nəfi 7x-i bu tərəfə keçirəndə müsbət olar. Yəni 7x çıxaq, 3x, 3x olduğu yerdə qalır. Bərabərdir. Buradan da 77 olduğu yerdə qalsa 69 bu tərəfə keçəndə mənfi olar. Çıxırıq. Deməli bura qalır 4x. Burada da bərabərdir. 77-dən də 69 çıxar. 17-dən 9 çıxar 8. Burada da 6 qalmışdır. Aha. 6-dan 6 0. Deməli x-də tapanda 8 4-ə bölər 2. X tapdıq 2. Deməli 2 çıxanda cavab oldu 2. 18 A və B nöqtəsi. Bura A nöqtəsidir. 5 tam onda 7-dir. Burada B nöqtəsidir. 0 tam onda 7. Bunlar arasındakı məsafəni tapanda, yəni biz iki nöqtə arasındakı məsafə düsturu var idi ki, modulda həmişə çıxırdıq. Yəni bura x, bura y idisə x minus y olur. Yəni modulda 5 tam onda 7-dən çıxırıq. 0 tam onda 7-dir. Bunu da çıxanda qalar 5 tam onda 0. Bu da elə virgüldən sonra 0 yazılmır, 5 qalır. İndi bunun 5 mislini tapın deyir. 5-i də 5-ə vuraraq 25. Cavab olar 25. 19-cu suala baxaq. 19-da isə A plus B. A plus B. A-nın qiyməti mənfi P plus 7-dir. B-nin də qiyməti isə plus 8 minus P-dir. Burada mənfi P-lər ikisi də mənfi olduğuna görə toplanır. Mənfi 2P plus 15. Deməli, yəni burada nə deməkdir? 15 çıxaq, 2P deməkdir. D variantı 1-ə uyğun oldu. D. Sonra ikinci B minus A. B-nin qiyməti 8 minus P-dir. A-nın qiyməti də yəni mənfi P plus 7 idi. Burada da mənfi olduğuna görə mənfi müsbət P eləyəcək. 7 də mənfi eləyir. 7-də mənfi eləyir, çünki burada çıxaqdır ona görə. P-lər gedir, biri mənfi, biri müsbət deyək. 8-dən də 7 çıxarıb 1 qalar. Deməli, 2-yə uyğun oldu A. 3-ü də tapaq. A çıxaq B. A-nın qiyməti mənfi P plus 7-dir. B-nin qiyməti isə yəni 8 minus P-dir. Burada qarşısı mənfi olanda 8 müsbət idisə mənfi 8 olur, mənfi P idisə müsbət P olur. P-lər də yenə xisar gedir. 7-dən 8 çıxarıq. Mənfi 1 qalar. Yəni B uyğun gəldi. 2, 3-cü yədə. 3-ə də B. 3-ə B. 2-yə A. 1-ə də D. Keçək sonuncu suala. 20-ci sual. M, N düz xətt. Aha, bunu yenə qrafikdə göstərmək lazım. Y-in X-dən. Y, deməli, X mənfi 6-dır. Bura olsun mənfi 6, Y-i də 8-dir. Yəni, bu oldu bunun M nöqtəsi. N nöqtəsinə baxaq. N nöqtəsi mənfi 6-dır. X-i yenə, Y-i isə mənfi 10-dir. Yəni, bura 10 olsun. Burada N nöqtəsidir. M nöqtəsini buradan yazaq. Deməli, M ilə N birləşdirəndə bu düz xətt parçası Y oxuna paralel olur. 1-ə uyğun gəldi B. O Y oxuna paraleldir. İkinciyə baxaq. Aha, ikinciyə baxaq. İkincidə deməli yenə Y-in X-dən X-in qiyməti 5 olanda, bura 5 olanda Y-in qiyməti mənfi 7 olur, yəni mənfi 7. Buna bunu birləşdirəndə N nöqtəsidir, bura M. X mənfi 3 olanda, X mənfi 3 bura olsun, Y-i də 8 olur, yəni müsbət 8, hər hansı bir bura 8 olsun. Bura da oldu N nöqtəsi. N ilə M-i birləşdirsək, əgər deməli, koordinat oxlarını kəsir. C uyğun gəldi.
Üçüncüdə isə y-in x-dən x-in 13 qiymət bura olsun, y-in mənfi 10 qiymət də bura olsun. Mənfilər aşağıda yerləşir. Bura oldu m nöqtəsi, x-in 17 qiyməti, yəni bura olsun, biraz uzadaq. Bura olsun 17, y-in də mənfi 10. Aha, deməli yenə burada mənfi 10-dursa, burada n-dir. Yəni bunu da birləşdirəndə, bura bu düz xətt olur ki, bu da ox oxu buraydı. Ox oxuna, yəni paralel olur. Ox oxuna paralel D variantı. 3-ə də uyğun oldu. D variantı. Aha, sağ olun. Bugünü bu qədər.